Oktyabrın əvvəlində Beynəlxalq Araşdırmaçı Jurnalistlər Konsorsiyumu hazırki və keçmiş 35 siyasi liderin gizli sərvətləri haqqında Pandora sənədlərini yaydı. Sənədə əsasən 18 ildir Azərbaycanı idarə edən İlham Əliyev və onun ailəsi Londonda offshore şirkətlər vasitəsilə 2006-2016-cı illərdə 429 milyon funt sterling, yəni təxminən 1 milyard manat həcmində əmlak əldə edib. Bəs prezident ailəsinin xaricdə aldığı mülklər sıravi Azərbaycan vətəndaşının həyatını necə çətinləşdirir? Əliyevlər bu mülkləri vətəndaşların hansı hüquqlarını pozmaq hesabına alıb? İzah edirik. Rəsmi məlumata görə İlham Əliyevin maaşı 15 min manatdır. Əliyev öz maaşının artırılmasını 2005-ci ildən dayandırıb. Həmin dövrdən bəri ölkədə minimum əmək haqqı dəfələrlə artırılsa da, bu prezidentin maaşına təsir etməyib. Zaman-zaman dəbdəbəli həyatı və xeyriyyətçiliyə ayırdığı pullarla gündəmə gələn İlham Əliyevin həyat yoldaşı və birinci vitse prezident Mehriban Əliyevanın isə nə qədər maaş aldığı rəsmi açıqlanmır. Lakin onun koronavirusla mübarizə fonduna ayırdığı iyanəyə əsasən vitse-prezidentin maaşının 8475 manat olduğu güman edilir. Oktyabrın 13-də sərvəti haqqında ilk dəfə açıqlama verən İlham Əliyev həmin araşdırmanın cəmi 5%-nin real olmasını bildirib və deyib ki, prezident olmamışdan əvvəl də o kasıb olmayıb, uğurlu biznesmen olub. İqtisadçı Qubadə Badoğlu deyir ki, bu mülkləri almaq üçün İlham Əliyevə indiki maaşı ilə 3070 il vaxt lazım olardı. 3070 il? İlham Əliyev gərək yemədən, içmədən prezident vəzifəsində hazır ki maaşı ilə çalışıydı. Yəni bu da təbii ki mümkün deyil. Ona görə bir mənalı şəkildə iddia eləmək olar ki, bu mənbəyi korrupsiyadır, rüşvətxorluqdur, neft gəlirləri, eyni zamanda büdcədən oğurlanan vəsaitlər və digər mənbələrdir. Bunlar da çeşitli pullardır və çeşitli pulların yuyulması da görünü bir neçə mərhələdən keçibdir və sonda isə gəlib əmlak bazarında təmiz pul kimi yatırdılıbdır ki, problem olmayıbdır. İqtisadçının sözlərinə görə İlham Əliyevin ailəsi üçün Londonda mülklər aldığı ərəfə Azərbaycanda uşaqlar üçün sosial müavinətlərin ləğv edilməsi ilə eyni dövrə düşür. 2006-cı ildə sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanununun tətbiqi ilə bağlı İlham Əliyevin imzaladığı fərmanda uşaqlar üçün müəyyən edilən müavinətlər çıxarılıb. Qubadə Badoğlu deyir ki, asta əmlaklı təbəqənin uşaqlarına ödəniləcək sosial müavinətlər xaricdə Əliyevlərin öz uşaqlarının əmlak vəziyyətinin yaxşılaşdırılmasına xidmət edib. Bəs bu pullarla Londondakı mülklər alınmasaydı, bu Azərbaycan vətəndaşlarına hansı formada xərclənə bilərdi? Bu vəsait hesabına 15 min istedadlı Azərbaycan gəncini Britaniyanın nüfuzlu universitetlərində magistr təhsili ilə bağlı xərclərini qarşılamaq olardı. Bu vəsaitlər hesabına təxminən indi bizim indiki ehtiyaclarımızı nəzərə alsaq ki, ölkədə ən böyük ehtiyac məcburi köçkünlərin işğaldan azad olunmuş ərazilərdə məskunlaşmasıdır və bizim baş plana görə, bu bərpa proqramına görə təxminən 2 otaqlı mənzilin tikintisinə 25 min manat vəsait nəzərdə tutulubdur və bu deməkdir ki, təxminən 4 min məcburi köçkün üçün 2 otaqlı işğaldan azad olunmuş ərazilərdə mənzil deyilmək mümkün olardı vəsaitin hesabına. Dövlətin hər hansı qurumunda çalışan şəxsin ona etibar edilərək verilən səlahiyyətlərdən şəxsi mənfəəti üçün istifadə etməsi korrupsiya adlanır. Hüquqşünas Səməd Rəhimli deyir ki, korrupsiya birbaşa insan haqları pozuntusu sayılmasa da, dolayı yolla insanların rifahının pisləşməsinə, ənənəvi insan haqlarının pozuntusuna gətirib çıxarır. Azadlıq, şəxsi həyat, ədalət mühakiməsi hüququ və ifadə azadlığının pozulması halları buna misal ola bilər. Xüsusilə də struktural və yaxud da ki, endemik adlandırılan korrupsiya, yəni ki, sistemə xas olan, sistemin bir parçasına çevrilmiş korrupsiya, istər-istəməz bu və digər formada insanların müxtəlif haqlarının pozuntusuna gətirib çıxardır. Həmçinin bura ənənəvi insan haqları da aiddir. Misal üçün, mülki siyasi haqlar adlandırdıq biz onları. Yəni, bura azadlıq hüququnun pozuntusundan tutmuş, şəxsiyyət hüququnun pozuntusu, eləcə də ifadə, birləşmək, toplaşma azadlığı hüquqlarının pozuntuları, ədalət mühakiməsi hüququnun pozuntusu kimi hallar aiddir. Amma birbaşa olaraq korrupsiya insan haqları pozuntusundan əlaqəli deyil, amma dolayı yollarla əlaqəlidir. Çünki insan haqları pozuntusuna ciddi şəkildə zəmin yaradır korrupsiyalar. Təkcə Londonda yox, dünyanın başqa şəhərlərində də Əliyevlərə məxsus olan mülklər və ya banklarda olan pullar Azərbaycana geri qaytarıla bilərmi? İqtisadçı Qubadə Badoğlu hesab edir ki, bu yalnız Əliyev hakimiyyətdən getdikdən sonra baş verə bilər. Hüquqşünas Səməd Rəhimli isə hüquqi prosesin çox uzun çəkəcəyini və həmin Pandora sənədlərinin sübut edilməli olduğunu deyir.
Pandora sənədləri Əliyevlər ailəsinin ölkədə milyonlar çıxarması barədə yayılan ilk araşdırma deyil. Bundan əvvəl Panama Papers, Paradise Papers və eləcə də ayrı-ayrı araşdırmalarda hakim ailə korrupsiyada ittiham olunub.